Diqqət edirsə, Ukrayna savaşı başlanana qədər Fransa prezidenti NATO ittifaqı ilə bağlı hansı fikirlər söylürdü? O bildirdi ki, NATO beyin ölümü keçirir, Avropa ordusu yaradılmalıdır. Bəli, Avropa ittifaqını önə çıxarmağa çalışırdı və Amerika ilə müəyyən ziddiyyətlərə gedilmişdi. Avropanın bəzi aparıcı dövlətləri ilə, o cümlədən Almanya ilə Amerika arasında, xüsusilə də Trumpın dövründə müəyyən soyuqlular vardı. Amma Amerika Birləşmiş Ştatları Ukrayna savaşını da müəyyən qədər əsas götürərək, əslində Rusiyanın da müəyyən qədər necə deyə təxribata çəkib bu savaşı başlattı və Avropa İttifaqını faktiki olaraq Rusiya təhdidi qarşısında qoyaraq o xof nəticəsində Avropa İttifaqını öz yanına yenidən aldı və Ukraynada birgə, bir cəhbədə yer aldılar. Və hal-hazırda İsrail-Həmas arasında baş verən savaş növbəti dəfə bu strateji müttəfiqləri daha da sıx şəkildə birləşdirdi və orada necə deyirlər, bir əmək bölgüsü aparıldı. Mən hesab edirəm ki, bəli, Amerika Birləşmiş Ştatları hal-hazırda Fransanın Qafqazda və Orta Asiyada yürütməyə çalışdığı siyasəti dəstəkləyir və arxasında durur. Və heç təsadüfü deyil ki, sizin verilişlərdə və neçə gündən bəri müzakirə olunan Azərbaycanın güya Ermənistanın Zəngəzur ərazilərinə hücum edəcəyi ilə bağlı bu məlumatların tirajlanmasının da arxasında həm Amerika, həm də qərb mediası dayanır ki, biz də bunu heç təsadüfə saymırıq. Çünki bu qüvvələr 30 ildən artıq müddətdə Azərbaycan ərazilərinin işğalda qalmasına bilavasitə dəstək vermiş qüvvələrdir. Biz bunu unutmalı deyilik. O cümlədən Amerika Birləşmiş Ştatlarının biz 30 illik müddətdə davranışlarına diqqət etdiyimizdə bugünkü mənzərə ortaya çıxacaq. Diqqət edin, 88-ci ildə Qarabağda separatizm başlananda Amerika Birləşmiş Ştatları ilk dəfə olaraq SSR-i mövcud ola-ola bu əraziyə prezidentin xüsusi nümayəndəsini göndərdi. Cyrus Vance, mən çox yaxşı xatırlayıram. 91-ci ildə bölgəyə adam ziyarət etdi. Hətta o məşhur bir epizod vardı televiziyada, video kadr, siz onları bilməzsiniz. Cyrus Vance'in ayaqqabısının bağı açılmışdı və bölgədəki o erməni vəzifəli şəxslərdən biri onun qabağında diz çökdü və onun ayaqqabın bağını bağladı. Yəni, o dövrdən başlanan bir dəstək var. Ondan sonraki dövrdə ərazilər işğal olunanda Amerika Birləşmiş Ştatları heç də ciddi şəkildə etirazlar etmədi. 92-ci ildə Azərbaycan ordusu antiterror əməliyyatları aparanda Qarabağ ərazisində Amerikanın Bakıdakı səfirinin o zamanki etirazlarını biz xatırlayırıq ki, siz buradan erməniləri deportasiya mı etmək istəyirsiniz? Bu çağırışlar bizim yadımızdadır. Tarix təkrarlanır. Tarix təkrarlanır. 92-ci ilin noyabrında 907-ci düzəliş tətbiq olunur. Hansı ki, işğala məruz qalan dövlətin cəzalandırılması prosesi baş verirdi. Ardınca biz nəyə gördük? İşğal dövründə hər il Qarabağdakı xunta rejiminə 10 milyon, 15 milyon arası vəsaitlər ayrılırdı. Güya bunun adın humanitar proqram qoydular. Yeri gəlmişən Oktay bəy, bu dəfə də separatçılara maliyyə dəstəyinin verilməsi ilə bağlı Xarici İşlər Nazirliyinin bəyanatında həmin o məqam yer alır ki, məhz separatçıları maliyyələşdirən ölkələrdən biri də Birləşmiş Ştatlar olub. Əlbət ki, ən vacib ölkələrdən qeyd edirəm, hər il 10-15 milyon dollar vəsait alıb, özdə bunu açıq demək formada, mətbuatada bu bilgilər sızdırılıb, verilib, rəsmən elan olunub. Bundan başqa Amerika Birləşmiş Ştatları BMT-də iki dəfə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı keçirilən səsvermələrdə bir tərəf qalıb. Bölgəyə fakt araşdırıcı komissiyanın gəlməsinə mani olan dövlətlərdən biri Amerika Birləşmiş Ştatları olub. Amerika Birləşmiş Ştatları Azərbaycanın BMT-nin 4 qətnaməsinin icrasından heç də məmnun olmayıb, məmnun olsaydı və Azərbaycanın ərazi bütövlüyünü doğrudan da səmimi olaraq qəbul etsəydi, o zaman 3 ildən bəri Amerika diplomatları nə üçün Şuşaya və azad olunmuş ərazilərə getməməsi ilə bağlı suallara cavab verirlərdi. Və son dövrlərdə xüsusilə diqqət eləsəz, Qarabağ ərazisindən artıq antiterror əməliyyatları keçirilənlər 4 gün bölgədə tam sakitçilikdir və erməni əhalinin bölgədən çıxması ilə bağlı hansısa bir hərəkət yoxdur. Nikol Paşinyan belə açıq mətnindən bəyan edir ki, bölgədə hansısa bir güya kütləvi qətillərlə bağlı heç bir məlumat yoxdur. Orada yaşayan erməni əhalisinə təhdidlər yoxdur. Nə baş verir? Fransanın müdaxiləsi və Amerika Birləşmiş Ştatların İnkişaf Agentliyi, Samantha Power, o məşhur SIMA, Corusa gəlir və ondan sonra həndəsi silsilərlə bölgədən köçənlərin həm sürəti artır, həm də onların sayı şişirdilməyə başlayır. Və bugün artıq
aydın olur ki, Fransa, Amerika Birleşmiş Ştatları və digər dövlətlər Ermənistanı da öz təlimatlarıyla təlimatlandırıb bölgədən əhalinin sistemli şəkildə kütləvi köçünü təşkil elədilər və bunun üzərindən BMT-də bu məsələni qaldıraraq Kosova prezidenti yaşatmağa çalışırlar. Güya hansısa beynəlxalq mexanizmlər adı altında həmən insanların bölgəyə qaytarılması və onların mühafizəsi beynəlxalq mexanizmlərlə. Yeni bir məlumat var. Həmin məlumatı tamaşaçıların diqqətinə çatdıraq. Bilirik ki,